Mən Murtuzova Lamiya, işsiz olduğum üçün Dövlət Məşğulluq Agentliyinə müraciət etdim. Və onlar qısa zamanda mənə geri dönüş etdilər və Formaps Akademidə mənə peşə hazırlığı kursu təklif elədilər və mən qəbul etdim. 3 aylıq kursa başladım və 3 aylıq kursda biz coğrafi bilgi sistemləri üzrə xəritə çəkməni öyrəndik. 3D xəritələrlə işləmə, yol çəkmə, xəritə öyrətmə kimi peşələrə yiyələndik və 3 aylıq kursun sonunda mən imtahan verdim və yüksək nəticə toplayaraq Formaps şirkətində işə başladım. Hal-hazırda xəritə çəkmə operatoru olaraq işləyirəm. İşimiz isə həm ərazidə, həm kameral tərəfdədir. Ərazidə olan əməkdaşlarımız bizə bilgiləri göndərirlər və bu bilgiləri biz kameral tərəfdə təsdiqləyirik, yoxlayırıq, xəritəyə əlavə edirik.